Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Ağdərə rayonunun Ermənistan silahlı qüvvələri tərəfindən işğalının 27-ci il dönümüdür. 27 il öncə 1993-cü il iyulun 7-sində ermənilər ümumi ərazisi 1705 kvadrat kilometr olan Ağdərə rayonu və onun kəndlərini işğal ediblər. İşğala qədər Ağdərənin 14 kəndində və Gəncxana Safxoz qəsəbəsində 14 mindən çox azərbaycanlı yaşayıb və işğal zamanı rayonun bütün əhalisi öz doğma yurtlarından məcburən köçkün düşərək hazırda Azərbaycanın müxtəlif bölgələrində məskunlaşıblar. Günümüzdə işğal altında olan Ağdərə rayonunun 8 kəndi və onlara məxsus torpaq sahələri Ağdam rayonunun 23 kəndi və onlara məxsus torpaq sahələri Kəlbəcər rayonunun Ağdərə şəhəri və 13 kəndi və onlara məxsus torpaq sahələri Tərtər rayonunun inzibati tərkibindədir. Ağdərənin rayon tipli 2 qəsəbəsi 57 kəndi, 67 klubu, 51 kitabxanası, 30 orta məktəbi, 7 xəstəxanası, 1 texniki peşə məktəbi işğal altındadır. Əsasən dağlıq şərq hissəsi isə düzənliklərdən ibarət olan Ağdərə faydalı qazıntılarla polimetal yatağı, əhəngdaşı və gipslə zəngindir. Ağdərə dağlıq Qarabağın mühüm kənd təsərrüfatı rayonlarından idi. İqtisadiyyatında üzümçülük, taxılçılıq, tütünçülük və heyvandarlıq əsas yer tuturdu. Azərbaycanda 16 milyonluq korrupsiyaya yol verdiyi deyilən vəzifəli şəxs həbs edilib. Baş prokurorluqdan verilən məlumata görə korrupsiyaya qarşı mübarizə tədbirləri ilə çərçivəsində Zaminbank Açıq Səhmdar Cəmiyyətinin vəzifəli şəxslərinin vəzifə səlahiyyətlərindən sui-istifadə etmələri nəticəsində özgə əmlakını külli miqdarda ələ keçirmələri və digər faktlar üzrə Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş dairəsində araşdırma aparılıb. Qurumun açıqlamasında yer alan xəbərə görə həyata keçirilmiş təxirə salınmaz istintaq əməliyyat tədbirləri ilə hazırda ləğv edilmiş Zaminbank Açıq Səhmdar Cəmiyyətinin müşahidə şurasının sabiq sədri Nadir İsmailovun işlədiyi dövr ərzində müxtəlif korrupsiya sxemlərindən istifadə etməklə fiziki və hüquqi şəxslərin adına ayrılmış 16 milyon manatdan artıq məbləğdə Açıq Səhmdar Cəmiyyətinə məxsus kredit vəsaitini bankın digər vəzifəli şəxslərin köməkçiliyi ilə külli miqdarda ziyan vurub mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. Məlumatda bildirilir ki, qeyd olunan qanunsuz əməllərə görə Nadir İsmailova Cinayət Məcəlləsinin 308.2 ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə 179.3.2 külli miqdarda mənimsəmə 178.3.2 külli miqdarda ziyan vurmaqla dələduzluq və 320.2 bilə-bilə saxta sənədlərdən istifadə etmə maddələri ilə ittiham elan olunaraq barəsində Binəqədi rayon məhkəməsinin qərarı ilə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Rusiyada yaşayan azərbaycanlıların vətənə dönməsində yenidən çətinliklər yaranıb. Aviareyslərin təxirə salınması və sərhədlərin iki tərəfli qapadılmasından sonra vətənə dönmək istəyən bir çox Azərbaycan vətəndaşları Dağıstan-Azərbaycan sərhədinə toplaşaraq ölkələrinə geri dönmək üçün sərhədlərin açılmasını gözləməyə başladı. Vətəndaşların ölkəyə gətirilməsi üçün iyunun 16-sında 155, iyunun 23-də isə 250 nəfər Azərbaycana gətirilsə də məsələ yenidən aktuallaşıb. Bu günlərdə azərbaycanlılar yenidən Rusiya-Azərbaycan sərhədinə doğru hərəkət etməyə başlayıblar. Mövzu ilə bağlı Rusiya-Azərbaycanlılar İttifaqının vitse-prezidenti Elnur Hüseynov açıqlaması zamanı bildirib ki, hazırda sərhəddə Azərbaycana keçmək istəyən mindən çox soydaşımız var. Stat: Son bir ayda Azərbaycana qayıdış sistematik hal alıb. Hər həftə 200-250 vətəndaşımız sərhədi keçərək ölkəmizə qayıdır. Buna baxmayaraq sərhəddə toplaşanların sayı artır. Statın sonu. Qeyd edək, ötən ay Rusiya-Azərbaycan sərhədində yaşanan silahlı qarşıdurma zamanı mətbuatda yer alan azərbaycanlıların qətlə yetirilməsi və cinayət məsuliyyətinə cəlb edilməsi xəbərlərindən sonra Azərbaycan hökuməti məsələyə diqqət artıraraq çoxsaylı sayda Azərbaycan vətəndaşının öz ölkəsinə gətirilməsinə şərait yaratmışdı. Ötən gün axşam saatlarında paytaxt Bakıda yayılan və hələ də davam edən kəskin üfunət qoxusu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyi açıqlama yayıb.
Nazirlikdən verilən məlumata görə Bakı şəhərinin Nərmanov və Binəqədi rayonlarında ətrafa kəskin iyi qoxunun yayılması ilə bağlı Ekologiya Təbii Sərvətlər Nazirliyinin mütəxəssisləri tərəfindən araşdırma aparılıb. Qurumun açıqlamasına görə iyi qoxunun son günlər müşahidə edilən yüksək temperaturun və durğun hava şəraitinin üstünlüyü təşkil etməsi səbəbindən kanalizasiya sularının axıdıldığı Böyükşor gölündən yayıldığı ehtimal edilir. Bunu Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Vasif Əliyev bildirib. O qeyd edib ki, mütəxəssislər tərəfindən söz gedən ərazidə monitoring keçirilib, atmosfer havasında nümunələr götürülüb. Sabah bu barədə daha dəqiq məlumat veriləcək. Qeyd edək ki, axşam saatlarından Bakıda açıq havada dəhşətli qoxu yayılıb, bu qoxu Bakı sakinlərini təşvişə salıb. Bu haqda sosial şəbəkələrdə də geniş müzakirələr gedir. Qorxu daha çox 3, 7, 8, 9-cu mikrorayonda, Dərnəgül ətrafında, Gənclik və Nərmanov rayonlarında hiss olunur. Son günlər ölkədə artan koronavirus xəstəliyi həkimlərdən də yan keçməyib. Bildirək ki, Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında koronavirusa yoluxan tibbi işçilərinin sayı açıqlanıb. Qurumun mətbuat xidmətinin rəhbəri Günel Aslanova jurnalistlərə verdiyi açıqlamasında adı çəkilən klinikada bugünə qədər 24 tibbi işçisinin koronavirusa yoluxduğunu söyləyib. Stat, buraya həkimlər, rezidentlər, tibbi işçiləri daxildir. Onlardan artıq sağalıb evə gedənlər də iş başına qayıdanlar da var. Statın sonu, mətbuat katibi həmçinin bildirib ki, hazırda klinikada müalicəsi davam edənlərin durumu normaldır. Qeyd edək ki, klinikaya çalışmağa gələnlərlə birlikdə, ümumilikdə Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında 33 tibbi işçisi COVID-19-a yoluxub. Ermənistanın başnaziri Nikol Paşinyanın sərsəm açıqlamaları mətbuatda geniş əks-səda doğurmaqdadır. Hələ bu ilin fevralında Paşinyanın Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğalını etiraf etməsi faktı yaddaşlardan silinməyib. Həmin vaxt Münhen Təhlükəsizlik Konferansına qatılmaq üçün səfər edən erməni başnazir Almaniyada toplantı iştirakçısı Gülnar Qurbanovanın sualını cavablandırarkən bəli, biz Cəbrayıl rayonunu işğal etmişik cümləsini səsləndirən Paşinyanın daha bir etirafları diqqət mərkəzinə düşüb. Bugün mətbuatda yer alan xəbərlərdə Nikolun jurnalist olduğu illərdə Qarabağ münaqişəsi ilə bağlı tam fərqli mövqe nümayiş etdirməsi, hətta Ermənistanın işğalçılıq siyasətini ifşa etməsi fikirləri yer alıb. İki fərqli Paşinyan mövqeyini üzə çıxaran mətbuat işçiləri verdikləri xəbərdə 1998-ci ildə Oragir qəzetini yaradan Paşinyanın baş redaktoru olaraq uzun illər Robert Koçaryan və Serj Sarkisyan hakimiyyətini tənqid etməsi fikirlərinə yer veriblər. Onun ölkəsinin təcavüzkar siyasətini tənqid etməsi 1999-cu il yanvarın 28-də Oragir qəzetində Ermənistanda da işğal olunmuş torpaqlardakı kimidir, Səllövfəli məqaləsində əks olunub. Yazda bu fikirlər yer alıb. Stat, Ermənistan ordu birləşmələri cəbhədə ilk ciddi uğurlarını qazanan, yəni Azərbaycanın bir neçə rayonunu işğal edən zaman işğal olunmuş torpaqlarda qarət başladı. Statın sonu. Qeyd edək ki, bu erməni rəsmilərinin Azərbaycana qarşı etdikləri təcavüzün ilk etirafı deyil. İllər öncə keçmiş prezident Serj Sarkisyan da Britaniyalı jurnalistlərə açıqlamasında Xocalı soyqırımının ermənilər tərəfindən törədilməsini etiraf etmişdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.